Ölkə başçısı İlham Əliyevin məcburi köçkünlərin mənzil şəraitini yaxşılaşdırılması üçün göstərdiyi dəstək, diqqət və qayğı danılmazdır. Bunun üçün hər il milyonlarla manat ayrılır. Məcburi köçkünlərin mənzil şəraitləri yaxşılaşdırılır, təmir işləri aparılır və s. Keçmiş komitə sədri Əli Həsənovun vəzifədən uzaqlaşdırılmasından sonra bir çox məsələlər, o cümlədən məcburi köçkünlərin evlə təmin olunmasında da neqativ halların olduğu məlum oldu və mətbuatda dərc olundu. Bu problemin kökündən həlli üçün bir çox məmur işindən azad olunsa da, görünür hələ də neqativ hallar qalmaqdadır. Vətəndaşlar narazılıqlarında bildirirlər ki, ev bölgələrində tanımadıkları adamlara, yəni köçürülmənin aparıldığı ünvanda yaşamayanlara, o cümlədən yerli vətəndaşlara da ev veriblər. Dövlətin verdiyi evdən məhrum olanlardan biri də Sumqayıt şəhərindəki Şəfəq düşərgəsində məskunlaşmış Novruzov Əvəz Adil oğuldur. Mənzillə bağlı müraciətlərin cavabında isə təzdiqlə üzləşir. Belə ki, Novruzov Əvəzə bildiriblər ki, səs-küy salma, yoxsa qardaşının və anavın adını da siyahıdan çıxararaq. Düşərgədəki məcburi köçkünlərin köçürülmə işi başa çatdıqdan sonra yenə də dəfələrlə müraciət etsə də, aidiyyatı qurumlar vətəndaşı get-gələ salmaqda davam edirlər. O dəfələrlə qaçqın və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinə müraciət etsə də, hər dəfə müəyyən bəhanələrlə qurumun aidiyyatı şəxslərin, o cümlədən Komitə sədri Rövşən Rzayevin qəbuluna yazılmağa mani olunub. Mən Novruzov Əvəz Adil oğlum, 1992-ci ildən Laçından qaçqın düşdükdən sonra Sumqayıt şəhər Sarıqayar Şəfəq düşərgəsində məskunlaşdı. 26 il olar ki, orada yaşayırdı. Keçən ilin sonlarında köçürməyənlə əlaqədar qaçqın qurumdan nümayəndə gəlmişdi, mən də işdəydim. Zəng elədilər mənə də, mən də sənədlərimi götürüb gəldim. Onlara bildirdim ki, mən də burada yaşayıram, mən də siyahıya alın. Nə qədər belə deyək, desəm də xeyir olmadı, siyahıya almadılar. Mənə deyirlər ki, hətta çox danışma, səs-küy salma, yoxsa qardaşın gildə, anan gildə onları da siyahdan silərik, onları da məhrum eləyərik mənzildən belə deyək. Sonra köçürülmədən sonra baxdıq ki, bizlə orada yaşamayanlar da gəlib oradan siyahıya salıblar, güya həmən binada yaşayıblar, onları evlə təmin ediblər. 6 ay, 7 ay aradasa dəfələrlə əlim-əlimi qəbuluna geçsəm də heç cür qəbuluna düşə bilmədim. Qurban müəllim qəbul eləmişdi. Burada da ərzə verdim, ərzənin də cavab gəlib ki, baxılması üçün göndərilib Sumqayıt şəhər icra hakimiyyətinə, bir də dövlət qaçqın qurumuna. Sumqayıt şəhər icra hakimiyyətində də qəbul olmuşam. Mənə bildirdilər ki, ancaq qaçqın qurum baxır bu işə, onlara müraciət elə. Onlara da hər həftə demək olar ki, saat səhər 5-də 6-dan durub gedib növbət tuturam. Nə qədər cəhd eləsəm də qəbula düşə bilmirəm, yazmırlar. Ancaq deyirlər ki, ərzə verin, araşdıraraq. Mən də nə qədər də ərzə versəm də xeyri olmadı. Dövlət Qaçqın Qurumu tərəfindən özlərinin verdiyi arayışlar da orada yaşadığımı təsdiq eləyir. Yaşayış yeri haqqında arayış veriblər özləri mənə. 2009-cu ildə də mənə arayış veriblər. Dövlət Qaçqın Qurumu tərəfindən arayışım var. Orada yaşadığımı hansı ki təsdiq eləyir. Köçürülmədən 2 ay öncənin də arayışı var. Qaçqın Qurumu tərəfindən möhür vurulub təsdiq eləyib ki, orada yaşayıram. Bəli, 11 aprel prezident seçkilərində də yəni yaşayış yerim kimi həmin ünvanı göstərib, mənə bildiriş vərəqi göndəriblər həmin adresə ki, orada yaşadığımı yenə təsdiq eləyir. Köçürülmədən 7 ay sonra millət deyətən nə qədər cəhd eləsəm də Rövşən müəllim qəbuluna düşə bilmirəm, yazmırlar, heç cür alınmır. Mehriban xanımla, hörmətli prezidentimizdən xahiş eləyirəm, köməklik göstərsinlər. Bir də xahiş eləyirəm, Rövşən müəllimə müraciət eləyirəm ki, xahiş eləyirəm, məni qəbul eləsin. Ən azı heç olmasa 2 dəqiqə, 3 dəqiqə mənə vaxt ayırsın bir məcburi köçkün kimi. Mənim fikrimi çatdırım, dərdimi deyim, belə deyək.